Bəs Qarabağdan Rus ordusu nə vaxt çıxarılacaq və necə İnşallah çıxarılacaq? tezliklə çıxarılacaq Emir Bey. Nəyə görə mən tezliklə deyirəm? Bəli. O 5'i tamam olmayacaq. Ukrayna'da mesela, ben onu da diyeyim, Ukrayna'da bu kış muharebe bitmeyecek. Ukrayna'da muharebe inşallah 2023. yılın, ben düşünürüm ki, yani bu yakınlarda bir neçe önemli büyük yaşayış məntəqələri Ukrayna'nın nəzarətinə qayıdacaq. Bu avqustun artık, bugün ayın 9'udur da, öyle değil Bəli. mi? Yani bir haftaya biz eşileceğiz, artık o proses gedir. Yani Rusya ordusunun gücü kalmıyor Emir Bey. Bəli. Yani bunu ben Bunun en yaxşı helikopterçisi vurulursa demek Emir Bey, ben yine de deyirəm, bu benim arzum değil, bu reallıqdır. Yani bugün reallıq ondan ibarətdir ki, hətta bunların bu kolaborant koydukları da, o satqının birini getirip koymuşlar, şehir meri koymuşlar. Bəli. Bunun altına bir tane raket koydular, uçurdular göyə, partlatdılar da bunun maşınıyla bir yerde. Heç tikerleri demək olar ki, hələ gəlmədi. Ukrayna partizanları artık aktiv şəkildə hərəkətdədirlər. Həm Ukrayna ordusu belə deyək də sıxa-sıxa gəlir. Oradan da Ukrayna partizanları öz işlərini görürlər. Başa düşürsünüz? Bunları əzəcəklər, konservaya döndürəcəklər. 3 aydır biz eşidirik Xersonda referendum keçiriləcək və referendumun bir əlaməti də yoxdur. Emin Niyə ben, keçirə bilmirlər? Maraqlıdır. Pasport dövlət öz pasportuna hörmətlə yanaşmalıdır. Başa düşürsən? Pasport paylı. Ha gətir ermənilərə də payla da. İmkan varsa Eritreya'nın vətəndaşlarına da payla ki, Rusya vətəndaşlığını qəbul eləsinlər. Ona görə bilirsiniz, mən bu müharibə Ukraynanın artıq siyasi qələbəsi ilə bitir. Bəli. Hərbi qələbə də olacaq, yəni gəlir. Prinsip etibarilə o silahlar ki, hansı ki bugün Ukraynaya verilir. İndi görün, Rusiyanın müdafiə naziri deyir, artıq 6 HIMARS vurmuşuq. Harda vurmuşuq? Harda vurmuşsa. Bədbəxtdir də, başa düşsün. Vurduqlar da acı acı görüntülərini yani. Səbəyev orada o günlər gördünüz, İqor Karoçenko ilə Zatulin ona qırğının gördünüz də. İqor Karoçenko deyir ki, Azərbaycan ordusu yenə də xüsusi əməliyyat keçirdi. Nə. Orada Zatulin yenə də ağzı köpüklənə başladı nəyisə deməyə. Skabeyeva ilə öz sevgili cananı Rusiya Dövlət Dumasının deputatı. Yəni başladılar ki, ya da davayti, xvatit. Başa düşmək lazımdır.